Zəngəzur layihəsini çox vacib hesab edirik. Bu sözleri Azərbaycan səfəri sonrası jurnalistlerin suallarını cevablandıran Türkiye Prezidenti Recep Tayyip Erdoğan deyib. Bundan sonra Rusya tərəfinin məsələni təxirə salmaq niyyəti olduğunu düşünmürəm. Əksinə, Rusya burada daha faydalı bir mövqeydədir. Həm qardaşım İlham Əliyevin, həm də mənim bu yaxınlarda Cənab Putinlə iki tərəfli görüşlərimiz olacaq. Bu addımı bu 5 illik razılaşma müddətində etmək istəyirik. Bunu 6 ölkənin liderliyi ilə həyata keçirə bilərik. Bu platformada Rusiya, Türkiyə, Azərbaycan, İran var. Gürcüstanın və Ermənistanın da olmasını istəyirik deyə Türkiyə Prezidenti bildirib. Bu marşrutun təbii olaraq Azərbaycan üçün böyük imkanlar yaradacağını deyən Erdoğan, eyni ilə Ermənistana da böyük üstünlüklər verəcəyini deyib. Rusiyanın da bu məsələyə müsbət baxışı var. Çünki bu vacib bir dəhliz, vacib bir xəttdir. Ümid edirəm ki, bölgənin kənd təsərrüfatına çox ciddi bir sərvət qatacaqdır. Başqa sözlə, buranın kənd təsərrüfatı dəhlizi kimi nəfəs alacağına inanırıq deyə o qeyd edib.